Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində olan dayanıqlı və operativ sosial təminat agentliyinin Xəzər rayonunda yerləşən 2 saylı dost mərkəzinin açılışı olub. Prezident İlham Əliyev açılış mərasimində iştirak edib. Dövlət başçısı mərkəzin rəmzi açılışını bildirən lenti kəsib. Prezident İlham Əliyev binada yaradılan şəraitlə tanış olub. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev dövlət başçısına mərkəzdə yaradılan şərait barədə məlumat verib. Bildirilib ki, 2 saylı dost mərkəzinin binası 2 mərtəbəlidir. Bina müasir üslubda layihələndirilib və mühəndis sistemləri baxımından ən yüksək tələblərə cavab verir. Bu dost mərkəzi gün ərzində 250-300 vətəndaşı qəbul edə biləcək. Mərkəz Bakının Xəzər və Pirallah rayonlarının əhalisinə xidmət edəcək. Prezident İlham Əliyev dost mərkəzinin bir qrup işçisi və gənc dost könüllüləri ilə görüşüb. Dost mərkəzlərinin yaradılması bizim sosial siyasətimizin niyyətini göstərir. Siyasətimizin mərkəzində Azərbaycan vətəndaşıdır və Azərbaycan vətəndaşının sosial təminatı, rifah halı və rahatlığı bizim üçün prioritet məsələ. Və təsadüf deyil ki, son illərdə bu sahədə çox böyük işlər görülüb və həm dost mərkəzlərinin yaradılması, asan xidmət mərkəzlərinin yaradılması bizim intellektual məhsulumuzdur. İndi asan xidmət öz intellektual məhsulunu ixrac edir. Artıq bir neçə ölkədə bu layihələr icra edilir. Ümid edirəm ki, gələcəkdə dost xidmətində fəaliyyəti başqa ölkələrdə maraq doğuracaq və təcrübə mübadiləsi üçün bizə müraciətlər daxil ediləcəkdir. Dövlət başçısı bildirib ki, birinci mərkəzin açılışından sonra dost mərkəzinə cəmi 6 ay ərzində 60 mindən çox müraciət olub və vətəndaşların məmnunluq əmsalı çox yüksəkdir. Bu, onu göstərir ki, həm bütün proses çox düzgün təşkil edilib və həm də bu mərkəzlər məhz innovativ əsaslarla fəaliyyət göstərir. İlin sonunda belə gözəl mərkəzin Xəzər rayonunda açılması çox əlamətdar hadisədir. Sosial təminat sahəsində son müddət ərzində böyük işlər görülübdür. Dövlət tərəfindən bu il ən böyük sosial paket tətbiq olunub və 4,2 milyon insan əhatə olunub. Bu, deyə bilərəm ki, analoqu olmayan sosial təşəbbüsdür ki, həm maaşlar, həm pensiyalar, müavinətlər artırılıb, problemli kreditlərlə bağlı məsələ öz həllini tapıb. Yəni, bütün bu işləri biz vətəndaşların rifah halının yaxşılaşması üçün edirik və iqtisadi imkanlarımız artdıqca bu işləri görməyə başlamışıq və gələcəkdə bu işlər daha geniş vüsət alacaqdır. Dövlət başçısı bildirib ki, bu il 800-dən çox ailə yeni evlərə, mənzillərə köçür. Gələn il bu rəqəm təqribən 2 dəfə artıq olacaq. Hazırda 7500 şəhid ailəsi dövlət tərəfindən pulsuz evlər və mənzillərlə təmin olunub və bu proses davam etdiriləcək. Ülviyə Zülfüqar, ATV Xəbər.